Azadlıq Radiosunda izə düşmüsünüz. Efirdə İz Mədəniyyət proqramı. Bu bölüm Yusif Vəzirin son səhvi adlanır. Və bir gün Vəzirovların evində telefon var idi. Qonşulardan biri qapı açıq olduğuna görə içəri girir və görür ki, Yusif Vəzir evdədir. And he can't say I've been sitting here for 8 months writing a book. So he says I came last night. Və o deyə bilməzdi ki, mən neçə aylardır burada gizlənirəm. O deyir ki, mən dünən gecə gəlmişəm. But again then he had to leave. He was very much afraid. You know, 1937 was a bad year. Lakin o başa düşür ki, yenə də qaçmalıdır, buradan uzaqlaşmalıdır. Çünki 37-ci il çox çətin bir vaxt idi. Eventually he got a job in Urganch. Nəhayət o Özbəkistan Urganch şəhərində iş tapır özünə. And he was teaching at a pedagogical institute there, teaching Russian language. Və orada pedaqoji universitetdə rus dili müəllimi kimi işə düzəlir. He would write to his family, but he would write at the address where the Tazabey apartment was, where the mother-in-law was. O oradan öz ailəsinə məktub yazırdı, lakin öz qaynanasının mənzilinə ünvanlayırdı məktubları. In 1939 he said, I want to go to Nalchik, you know, up in Dagestan. I want my family to meet me there in the summer. I want to go there. I want to be with my family. 39-cu ildə ailəsi ondan belə bir məktub alır ki, mən Nalchikə gedirəm, siz də ora gəlin, orada bir yerdə olaq. Ailəsi ilə bir yerdə olmaq istəyir. It was a bad mistake. Bu çox böyük bir səhv olur onun tərəfindən. Because somehow or other the authorities found out where he was going, that he was back in Urganch, and by January they arrested him and brought him back to Baku, and then he was 8 years. He had a sentence in the Gulag, and that was up north, above Moscow, above Nizhny Novgorod, and he died 3 years later in 1943. Bu səhvin nəticəsində artıq hökumət bildi ki, o hardadır və onu 1940-cı ildə həbs etdilər və onu Moskvanın yuxarısında Nizhny Novgorod tərəfdə belə bir ərazi var, lager var. Orada onu həbs etdilər 8 il müddətinə. Lakin 1943-cü ildə 3 il sonra, həbsindən 3 il sonra orada vəfat etdi. I come to Baku about 2-3 times a year, and every time I come, I go look at that house. I said, did they tear it down? Have they put a new apartment house up? I really advise you, please go look at this house in case sometime they tear it all down and a big tower goes up. This is a very famous house. Simple house, poor house, but it's very important for the adabiyat of Azərbaycan. Mən hər dəfə Bakıya gələndə mütləq gedib o binaya baxıram ki, görüm onu hələ sökməyiblər. Sizə də məsləhət görürəm ki, gedib baxasınız o binaya. Nə qədər ki, hələ orada söküb yerində hündür mərtəbəli bina tikməyiblər. Çünki bu bina kiçik, sadə bir bina olmasına baxmayaraq Azərbaycan ədəbiyyatında böyük rolu olub bu yerin. Okay, next picture. Okay, Economics University. Bu İqtisadiyyat Universitetinin binası. Okay, 100 years ago it was Realny School. 100 il əvvəl bura Realny məktəb adlanırdı. And Yusif Vəzir attended that school from 1906 to 1909. He graduated in 1909. Və 1906-1909-cu illərdə Yusif Vəzir Realny məktəbdə təhsil almışdı. And they kept very, very good records there. Və burayla bağlı sənədlər çox yaxşı saxlanılır. We know what classes that Yusif Vəzir took. Bizə məlumdur ki, məsələn, burada hansı dərslər keçilirdi, Yusif Vəzir hansı dərsləri keçirdi. We know which subjects he liked the best and which subjects he liked the worst. Biz bilirik onun sevdiyi fənlər hansı idi, sevmədiyi fənlər hansı idi. He liked literature, he liked Russian language, he liked history. He did not like mathematics. O ədəbiyyatı sevirdi, tarixi sevirdi, lakin o riyaziyyatı sevmirdi. Again, if you've read Alienino, the same thing there. He's always very, very bad in mathematics. Yenə Əli və Nino romanına qayıtsaq, görərsiniz ki, orada Əli xan da riyaziyyatı sevmir və həmişə problemləri olur riyaziyyatla. We also know how many days he was sick and didn't go to school. Biz hətta bilirik o neçə gün dərs buraxıb üzürlü səbəblərdən xəstə olduğuna görə. And we also know what the makeup of the classes were. For example, how many Russians were in the class, how many Georgians, how many Jews, how many, they used to call them Tatars.
Okay, how many Azerbaijanis were there? It shows all that information. Və məktəb sənədləri bizə hətta sinifin tərkibini də göstərir. Neçə nəfər Azərbaycanlı, neçə nəfər gürcü, neçə nəfər erməni, rus və o vaxt tatar adlandırılırdılar Azərbaycanlılar. Nə qədər tatar oxuyur. And Savinj knows this very well. She looked very hard at that information in the National Archives. Həmin məlumatlar Azərbaycan Dövlət Milli Arxivində yerləşir. Lots of information there. Another thing that we know is he had his notebooks, and some of his notebooks are still kept at the Institute of Manuscripts. Next slide. Okay, what do we have here? He liked drawing, he liked painting, okay? And what do you have here? You have a combination of cross, you see at the top, and crescent. And he was, piddling on his notebook a lot like this. We found 5 examples of cross and crescent. Yusif Vəzir həm də rəsm çəkməyi çox sevirdi və o gündəliklərinin səhifələrində belə rəsmlər çəkirdi, cızmaqara edirdi. Biz 5 belə rəsmə rast gəlmişik ki, hansında ki aypara və xaç bir yerdə çəkilib göstərilib. And Ali and Nino, what's the theme? Cross, crescent. And he's experimenting with this even on his notebooks. Ali və Ninoda da biz bəs bunu görürük. Aypara və xaç, yəni müsəlman və xristian. Okay, next photo. Across the street, school number 132, across from Baksovet. Baksovetlə üzbəüz bina 132 nömrəli məktəb. And in the book Ali and Nino, this is Nino's school. Bu Ninonun təhsil aldığı məktəbdir. Okay. The Economics University was where Ali was going to school. Even though Vazirov went there, Ali also went to that school. Romanda Əlixan da həmin real məktəbdə təhsil alır. Back in early 1900s, the school had 2 floors. Əvvəl 1900-cü illərdə məktəbin 2 mərtəbəsi var. Then there were 3 floors, and now there are 4 floors. 3 mərtəbə oldu, indi isə 4 mərtəbə var artıq. And if you remember again from Ali and Nino, recess comes, the teacher is trying to say east, west, what are the students going to do? Are you going to be like an Eastern? Are you going to be like a Western? And then recess comes. Recess, a break from the class. Yes. Və bu dərslərin birində də bəzən biz görürük ki, onlar müzakirə edirlər, qərb yaxşıdır, yoxsa şərq yaxşıdır və görürük ki, sinif burada 2 yerə bölünür. Bəziləri qərbi seçirlər, bəziləri şərqin daha üstün olduğunu düşünürlər. And there's 3 things that he tells that you can do. He says you can beat up on the other guys. If you have silver, they have gold epaulets. They could beat up on each other, and there was also a men's gymnasium inside Realny School. So there really was something there. Bu vaxt Realny məktəbin daxilində həm də gimnaziya yerləşirdi. Or you can start talking with your friends in Azerbaijani language because it was forbidden. This was a Russian school. You couldn't talk in Russian. Teachers knew Russian, they didn't know Azerbaijani. But he says you can talk Azerbaijani at recess. O bildirirdi ki, etiraz əlaməti olaraq Azərbaycan dilində danışa bilərik. Çünki o vaxt Azərbaycan dilində danışmaq qadağan olunmuşdu məktəblərdə. Or you could go across the street to Nino's school. Ya da fikirləşirdi ki, dərsdən qaçıb Ninonun məktəbinə gedə bilərəm. And of course we know what happens in the story. He goes across to Nino's school. Və o romanda da görürük ki, küçəni keçib Əli Ninonun məktəbinə gedir. Okay. Who built this building? Who built the building? Kim inşa edib bu binanı, bilirsinizmi? Who? Nagiev, not Tagiev, Nagiev. Ismailiya. Okay, it was built in memory of his son, his only son, who died of tuberculosis. Very, very grand, beautiful building. Nağıyev bu binanı inşa etdirib, oğlu İsmailin şərəfinə, o vərəmdən vəfat edib çox erkən yaşda. I included this into your 7 buildings here. Mən bu binanı da bu 7 bina içinə daxil etdim. Because one of the most important speeches in Ali and Nino, the novel, comes from Nagiev. Çünki Əli və Nino romanında səsləndirilən çox mühüm çıxışlardan biri məhz bu binanın inşa edən Nağıyev tərəfindən edilir. Okay, if you've looked very close at the front entrance of that building, let's see the next slide. Binanın əgər ön tərəfinə diqqət yetirsəz, there you go. Do you remember up at the top over the door? Qapının yuxarı hissəsində okay, belə bir sort of looks like Jesus, huh? This is Bob. İsa'nı xatırladı, lakin bu Babdır. Because Nagiev was a Baha'i. He believed in Bob. Nağıyev Baha'i təriqatına etiqad edirdi. Okay, how does that relate to Çəmənzəminli? Bəs bunun Çəmənzəminli ilə nə əlaqəsi var? Okay, in the summer when Çəmənzəminli used to go to see his mother in Ashgabat,
He was here, and Tagiev was giving him money to study here because they had to leave Shusha in 1905, 1906 because of the fights in Shusha. So he came to Baku for education. His mother went to Ashgabat. 1905-ci ildə bilirsiniz ki, Şuşada erməni-müsəlman münaqişəsi baş vermişdi və bundan sonra bir çox tələbələr Bakıya gəlməli olurdular təhsil üçün. Yusif Vəzir də onlardan biri idi və bu vaxt o Bakıya gəldikdən sonra onun ailəsi də, anası Aşqabada köçmüşdü. Okay, and when he's there in 1908, he says, there are so many believers of Bab here. There are 12,000 people in Ashgabat who believe in Bab. Məhz burada Aşqabada gedəndə Yusif Vəzir Bəhailərlə tanış olmuşdu. O yazılarında qeyd edirdi ki, burada Bəhai dininə etiqad edənlərin çoxsaylı etiqadçılar var burada. And he says, we've been told that they're very bad people. They're very bad people. Və onlar pis insan kimi qiymətləndirilirdi. But when he got to know them and talk with them, he says, oh, they're very good people. They're very much like us. They believe in God. They believe in freedom. They believe in progress. Lakin Çəmənzəminli onların bir neçəsi ilə söhbətdən sonra belə bir qənaətə gəlmişdi ki, əslində onlar da yaxşı insandır. Onlar da Allaha inanırlar, inkişafa inanırlar və azadlığa inanırlar. There's a very important speech if you're going to read Ali and Nino. There's a very important speech by Nagiev. Nagiev Ali və Nino romanında çox mühüm bir çıxış edir. All of the oil barons are gathering around and talking among themselves. Bu vaxt neft baronları, hamısı neft magnatları bir yerə yığılıb müzakirələr aparırlar. World War I is in progress. Bu vaxt Birinci Dünya müharibəsi gedirdi. And the oil barons are saying, what's going to happen? What's going to happen? The war, is it coming to Azerbaijan? Və neft magnatları müzakirə edirlər. Görəsən nə baş verəcək? Bu müharibə Azərbaycana da gəlib çıxacaqmı? And they say, maybe it will come and maybe a lot of bad things can happen to Azerbaijanis. Və onlar düşünürlər ki, ola bilər ki, müharibə Azərbaycana da toxunsun və Azərbaycanlılar üçün çətinliklər baş versin. But we have a lot of money. We have a lot of money and maybe the war won't touch us. Bəziləri də düşünürdü ki, bizim çoxlu pulumuz var. Ola bilər müharibə bizə təsir göstərməsin. And after the war, they'll want our oil more than we will need them. They'll need us. The world will need us more than we need the world. Və bizim dünyaya ehtiyacımız olmayacaq müharibədən sonra. Dünyanın bizə ehtiyacı olacaq, məhz neftimizə görə. But Nagiev finally got up and he made a little speech. Və bu vaxt Nagiev qalxır və belə bir çıxış səsləndirir. I want to give you this speech because it's very important. Mən istəyirəm bu çıxış olduğu kimi səsləndirim çünki çox mühüm məqamlar var orada. To me it's one of the most important things in Ali and Nino novel. Məncə Ali və Nino romanında demək olar ki, ən vacib hissələrdən biri də budur. So he says, o deyir. He says, I'm an old man. Mən qoca bir kişiyəm. I don't like what I see and I don't like what I hear. Mən gördüklərimi və eşitdiklərimi xoşlamıram, sevmirəm. The Russians are killing the Turks. The Turks are killing the Armenians. The Armenians would like to kill us and we would like to kill the Russians. Ruslar türkləri qətlə yetirir, türklər erməniləri qətlə yetirir, ermənilər bizi qətlə yetirmək istəyir və biz rusları qətlə yetirmək istəyirik, məhv etmək istəyirik. And then he asked, is that good? Bəs bu yaxşıdır? I don't know. Mən bilmirəm. We've heard our colleagues talking here and they talk about schools, they talk about hospitals, they talk about freedom. Burada mənim kolleqalarım müxtəlif fikirlər səsləndirdilər. Onlar xəstəxanalar haqqında danışdılar, məktəblər haqqında danışdılar. But what good is a school if what they teach is nonsense? Bəs məktəbin nə xeyri var əgər orada cəfəngiyyat tədris edilirsə, cəfəngiyyat öyrədilirsə? And what good is a hospital if it only cures the body and doesn't cure the soul? Və xəstəxananın nə faydası var əgər orada yalnız bədəni, cismi müalicə edirlər, ruhu yox? Our soul strives to go to God. Bizim ruhumuz Allaha doğru can atır. But all of the nations, they think they have God all by themselves, all to themselves. Lakin bütün millətlər, xalqlar hesab edir ki, Allah onlara məxsusdur, onlara aiddir. But I believe that God reveals himself through the wise men of history. Mən belə düşünürəm ki, Allah özünü tarixdəki ağıllı, müdrik insanlar vasitəsilə təzahür etdirir, göstərir. Like Christ, Confucius,
Buddha, Muhammad. Məsələn, İsa, Konfutsi, Məhəmməd kimi tarixi müdrik şəxslərin simasında. We all come from God and we go back to God. Biz Allahdan gəlirik və Allaha geri dönürük. So one final thing he says, my advice is this. Və sonda o deyir, mənim məsləhətim budur ki, let's not do anything that would hurt anybody gəlin anywhere in the world. Dünyanın hər hansı bir yerində başqa bir şəxsi incidəcək heç bir hərəkət etməyək. For we are part of them and they are part of us. Çünki biz onların bir hissəsiyik, onlar isə bizim bir hissəmizdir. That's Nagiyev. Bu Nağiyevin çıxışı idi. Okay, next building, last building, number 7. Və sonuncu 7-ci bina. Can you see this? Bu binanda yəqin ki. Who built this building? Bu binanı bəs kim inşa edib? Tagiev. Okay, Tagiev. What was this building back in the early 1900s? How was it used? 1900-cü illərdə bu bina necə istifadə olunurdu? Nə qismində? Yəqin ki bilirsiniz. Qızlar üçün məktəb idi. Qızlar. What was it? School for girls, right? Okay, school for girls. What is it now? Bəs bu gün necə fəaliyyət göstərir o bina? Bilirsiniz? Institute of Manuscripts, and it has all kinds of things related to Çəmənzəminlini. Burada Çəmənzəminli ilə bağlı çoxsaylı sənədlər və materiallar var. Let me tell you one thing that I think is very interesting there. Burayla bağlı bir maraqlı məqamı sizin diqqətinizə çatdırım. In 1907, right after Çəmənzəminli had come from Shusha and he was living by himself and going to Realny School. 1907-ci ildə Yusif Vəzir Şuşadan gəlib Bakıda təhsil aldığı vaxtda, you know the Molla Nasreddin newspaper, the publication. Bu vaxt Molla Nəsrəddin jurnalı nəşr olunurdu. Okay, Çəmənzəminli, using his name Yusif Vəzir, wrote an article. Və Çəmənzəminli həmin jurnala bir məqalə yazır öz adı ilə, Yusif Vəzirov adı ilə. And he was attacking the mullahs because they were taking advantage of the people in Shusha and their superstition. Və o Şuşadakı mollaları burada tənqid edirdi. Çünki onlar əhalinin cahilliyindən istifadə edib onları aldadır və pullarını alırdılar. How were they abusing the people? İstismar edirdilər əhalini. Well, when he wrote that and it went into Molla Nasreddin, he started getting death threats. Bu yazıdan sonra Yusif Vəziri ölümlə hədələməyə başlayırlar. People from Shusha wanted to kill him, people from Ashgabat wanted to kill him. Şuşalılar, Aşqabaddan olan bəzi adamlar onu öldürmək istəyirdilər. So for 3 days he hid himself in his own apartment. Right around here. 3 gün burada Bakıda ki mənzilində o gizlənir, evdən bayıra çıxmır. Actually, he was living in a house just above the tamam, the hammam, not tamam, hammam. Okay, it's a big building now. The original building's gone. He was living there and he hid himself for 3 days. Və orada Bakıda təhsil alan zaman o Təzəbəy hamamının yanında bir mənzildə yaşayırdı və 3 gün orada gizləndi. And he was really afraid that he was going to get killed. Və o həqiqətən də çox qorxmuşdu ki, onu öldürəcəklər. And he wrote in his diary, the diaries that are kept here now, he wrote in his diary. Və burada saxlanılan, bu binada onun gündəlikləri saxlanılır. Həmin gündəliklərin birində o yazıb ki, I hope if somebody kills me, that somebody will gather my photos, my diaries, my writings, the things that I've done as a young person and give them to my family. Mən ümid edirəm ki, əgər məni öldürsələr, mənə aid yazıları, sənədləri, gündəliklərimi kimsə toplayıb mənim ailəmə aparıb verər, çatdırar. He says, then they'll understand how hard I was struggling and how hard I wanted, truth and honesty and education to come forth. Və o vaxt bəlkə də onlar başa düşərlər ki, mən necə əzab-əziyyət çəkirəm, necə çalışıram, vuruşuram ki, təhsil əldə edim və təhsil naminə nə isə edim. And then his last statement was, because they say the spirit lives on. Çünki mən inanıram və deyilənə ki, insanın ruhu heç vaxt ölmür. And it's really because of the Institute of Manuscript that got all those materials from Küçükhanım up in the bathhouse that put them here. That's why we've got all that material and that's why we can know very much about
Yusif Vəzir Çəmənzəminlini. Və bu gün demək olar ki, onun o arzusu yerinə yetib. Onun bütün o yazıları, yəni bu hamısı olmasa da böyük bir qismi Kiçik xanım Acalova tərəfindən saxlanılır və bu gün o Əlyazmalar İnstitutunda saxlanılır. So, that's 7 buildings and I hope that when you pass them now that you'll know a little bit in relationship to Çəmənzəminlini. Bu 7 bina haqqında məlumat idi. Ümid edirəm ki, binaların yanından keçəndə artıq siz müəyyən bir məlumata sahib olacaqsınız. Okay. Are there any questions? Do you have time? I have a question for you. I'm confused about one thing. I read Alenino, but they mentioned the author like Qurban Said. It is his another pen name or Yes. Authorship question is really quite complex. And I'm saying there's 4 people involved with helping that book get published. Müəlliflik məsələsi ilə bağlı sual gəldi. Müəlliflik məsələsi çox mürəkkəbdir və mən fikirləşirəm ki, burada 4 nəfərin rolu var, 4 müəllifin. The name that they have on the book now is Qurban Said, but they do it through Russian, Qurban Said. Təxəllüs kimi burada Qurban Said göstərilir. Yəni rus demək olar tələffüzü ilə Qurban Said kimi göstərilir. Orhan said, the son of Çəmənzəminli said, maybe it really should be Said Qurban, reversed, because it has different meaning. Yusif Vəzirin oğlu Orxan Vəzirov düşünür ki, ola bilər ki, əvvəl bu təxəllüs Səid Qurban idi. Çünki belə daha məntiqli səslənir. So, a big sacrifice. Right. Və bu mübarək. No. Sacred sacrifice. Yeah. Bu Səid Qurban mübarək qurban mənasını verir. And that makes a lot of sense when you think of the story. Not happy sacrifice. Və romanın məzmununa baxanda görürük ki, doğrudan da bu təxəllüs ora aid etmək olar. Yəni o mübarək qurban olur. Yəni xoşbəxt sonluqla bitmir də əsər. Qurban olur. Of course, Vazirov would not have been able to put his name on it. Əlbəttə ki, Vəzirov öz adı ilə imzalaya bilməzdi. Okay. Əsəri. We don't have proof of these things, but our research shows this, that we believe that Vazirov wrote the original parts, and we compare with his diaries, with his essays, with all of his things, and it's very much Vazirov. Biz bu şeyləri maddi sübutlarla təsdiq edə bilmirik. Lakin tədqiqatımız ona aparıb çıxarır ki, gündəlikləri, əsərləri, fikirləri, həyatı, düşüncələrini götürəndə görürük ki, bunlar əsasən Yusif Vəzirin düşüncələridir, yazılarıdır. Okay, you have to remember between the wars, 1930s, 1925, this is between World War I and World War II, you have 4 of the world's 6 empires collapsing. You have Russian Empire, you have Ottoman Empire, Hungarian Empire, and German Empire collapsing, and all the people coming into the big cities, coming into Berlin, coming to Paris, coming to London. Bu 1930-35-ci illər dünya tarixində çox çətin dövr idi. Çünki bu vaxtı 2 dünya müharibəsi arası idi və 4 imperiya bu vaxt süqut etmişdi. Rusiya imperiyası, Osmanlı imperiyası, Avstriya, Macarıstan və Almaniya imperiyası süqut etmişdi və bunun nəticəsində ortada çoxlu insanlar, işsiz, gücsüz, dövlətsiz, millətsiz insanlar peyda olmuşdu, meydana gəlmişdi. Think of your fathers or your grandfather if they were professor at a university here and suddenly they had to escape to one of those big cities. They don't even know the language, they don't know anybody there. What can they do to get some bread? Və bütün bu insanlar, işsiz qalan insanlar hamısı böyük şəhərlərə yığışırdılar və onlar çörək pulu qazanmaq üçün nə etməli idilər bu vaxt? And I think this happened to a lot of people, not just to Vazirov. I think many people in Europe at that time, intellectuals, they wrote and they had to give their works to somebody else. Və bu yalnız Vəzirovun başına gələn bir şey deyildi. Məncə bu vaxt bir çox ziyalı məhz bu vəziyyətə düşmüşdü. Onlar məcbur idilər ki, müəyyən yazılar yazsınlar və onu versinlər, başqa şəxslərin adı altında çap etdirsinlər.
That's where Əsəd Bey, who was Lev Nussenbaum, comes in. Və bu vaxt Əsəd bəy meydana gəlir. Because it seems like he somehow got hold of this manuscript. Çünki biz belə düşünürük ki, o hər hansı bir formadasa əlyazmanı ələ keçirmişdi. And we know that there's some wrong things in Aliyanino's story. Və Əli və Nino romanında müəyyən səhv məqamlar da var. Vəzirov could never have written about a one-string violin. Məsələn, Vəzirov heç vaxt bir simli tar haqqında yazmazdı. He would never have written about Shusha having 11 mosques and 17 churches. It was reversed. 17 mosques, 11 churches. Romanda yazılıb ki, Şuşada 11 məscid və 17 kilsə var, lakin bu düzgün fakt deyil. Orada 17 məscid, 11 kilsə var idi və Yusif Vəzir heç vaxt burada səhv etməzdi. We don't know how those errors were introduced. Biz There are bilmirik, bu errors. səhvlər necə o əsərdə formalaşıb, bu əsər necə əmələ gəlib bu səhvlər. But if you study Əsəd Bey in all the books he wrote, you see he makes a lot of mistakes like that. Və biz with Əsəd bəyin folklore. digər əsərlərini nəzərdən keçirdikdə görürük ki, o folklorla bağlı bir çox belə səhvlər edir. Without going very long into this person is Georgian Grigol Robakidze. Bu isə Gürcü yazıcısı Grigol Robakidzedir. And the Aliyanino parts, remember, he goes to Tiflis, and he also goes to Tehran. Və Əli və Nino romanından bilirsiniz ki, Əli orada Tiflisə gedir və sonra oradan İrana gedir. There's a Georgian researcher, Gürcü tədqiqatçısı Tamar Ingia. Yes. Tamar Ingia, and she Tamar found Ingia. out Robakidze that this part, the Tiflis and the Tehran, are stolen and put into Aliyanino book, and that would have been Əsəd Bey that did that. Və Tamar İncanın tədqiqatı göstərir ki, Əsəd bəy Grigol Robakidzinin əsərindəki o Tiflis və İranla bağlı hissəni kopyalayıb Əli və Ninoya salıb. And then you've got this woman. This is a woman from Austria. She was a baron. Her name is Elfriede Bu Ehrenfels. isə Avstriyalı baronessa Elfriede Ehrenfelsdir. She lived in a castle. O In qəsrdə Lichtenau, and I went to see it. Lichtenau şəhərində və mən orada o qəsrə baş çəkmişəm. She was a friend of Əsəd Bey's. Əsəd bəylə onlar dost idilər. Əsəd Bey was Jewish. Əsəd bəy Yahudi idi. And she signed the papers that she said she was Gorban Said. She signed those papers that says she was Gorban Said in the German official papers. Və Əsəd bəy istəmirdi Qurban Səid təxəllüsünü öz adına göstərsin. Buna görə də Elfriede ona kömək etdi və Qurban Səid təxəllüsü hal-hazırda Elfriede Ehrenfels'in adına qeyd olunub. Yəni onun təxəllüsü kimi göstərilir. I think this kind of confusion didn't just happen with Vazirov. I think if we really knew many other stories in Europe, you would find many similar stories. Əminəm ki, biz araşdırsaq görərik ki, bu tip hadisələr yalnız Vəzirovla bağlı meydana gəlməyib. Digər yazıçıların da yəqin ki, əsərlərlə bağlı belə qarışıq məqamlar formalaşıb. We did 6 years of research Biz 6 il tədqiqat apardıq bu mövzu ilə bağlı. in 10 different languages. 10 müxtəlif dildə araşdırma apardıq. So it wasn't just here in the fine archives here. I did a lot of research at UCLA because they have a lot of the books that came from Europe in German and in French. Biz yalnız bu Azərbaycan arxivlərində yox, həm də Kaliforniyada, Los Angeles Universitetində kitabxanada araşdırma aparmışıq. Fransız, alman, ingilis, italyan dillərində. Okay? Georgian, Turkish, Russian, Gürcü, Rus, Azerbaijani, Azərbaycan, Farsi, Fars, Swedish. İsveçrə dilində. There's 10 of them. There's 10 of them. And that's why it's a very complex picture that what this is all about. But when you come down to the very basic beliefs, it's Vazirov. Gördüyünüz kimi müəlliflə bağlı qarışıq məsələlər var, lakin əsas yazıcı olaraq, əsas müəllif olaraq biz Yusif Vəziri düşünürük. Azərbaycan International dərgisinin baş redaktoru Betty Blair'in Qərb Universitetinin Filologiya fakültəsinin tələbələri ilə görüşünü həsr etdiyimiz iz bitdi. Mən aparıcı Sevda İsmayıllı və verilişin prodüseri Zeynal Məmmədli sizinlə bir həftədən sonra görüşəcəyik. Sağ olun, azadlığınızı itirməyin. Bizim